Videoya keçməzdən əvvəl videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Düşmən Kupyansk və Krasnoarmeyskdə mühasirəyə alınıb. Azərbaycan TV xəbər verir ki, Rusiya prezidenti Vladimir Putin belə açıqlama verib. O, əməliyyat zonasındakı vəziyyətin Rusiyanın xeyrinə inkişaf etdiyini vurğulayıb. Putin Rusiya ordusunun hazırda bölgədə uzunmüddətli təhlükəsizliyi təmin etdiyini bəyan edib. Onun sözlərinə görə Rusiya ordusu media nümayəndələrinin mühasirədə olan Ukrayna qoşunlarının olduğu ərazilərə girməsinə qarşı deyil. Putin Moskvanın mühasirədə olan Ukrayna qoşunlarının media nümayəndələrinə qarşı mümkün təxribatlarından narahat olduğunu qeyd edib. O bildirib ki, Rusiya media nümayəndələrinin olduğu müddətcə həmin ərazidə döyüşləri dayandırmağa hazırdır. Rusiya prezidenti bəyan edib ki, Ukraynanın siyasi rəhbərliyi Azovstalda olduğu kimi vətəndaşlarının və hərbiçilərinin taleyi ilə bağlı qərar qəbul etməlidir. Azərbaycanda və dünyada olan ən son xəbərlərdən xəbərdar olmaq üçün Azərbaycan TV kanalına abunə ol və bəyən.